Suriyada vətəndaş müharibəsinin başlamasından 10 il ötür. 2011-ci ilin 15 martında ölkədəki ictimai, siyasi və sosial vəziyyətdən təngə gələn vətəndaşlar kütləvi şəkildə etirazlara başlayır. Əvvəlcə dinç şəkildə keçən aksiyalar daha sonra əsil vətəndaş müharibəsinə çevrilir. Müəyyən təxribatçı qüvvələr polisə atəş açır və bununla da uzun illər davam edən fəlakətin əsası qoyulur. Əsasən keçmiş hərbiçilər və müxaliflərdən ibarət silahlı qüvvələr demək olar ki, ölkənin bütün şəhərlərində silahlı etirazlara başlayır. Daha sonra daxili çəkişmələrə xarici dövlətlərdə müdaxilə edir və beləliklə savaş daha aktiv fazaya keçir. Suriya əsil müharibə poligonuna çevrilir. Suriya həm ərazisinə, həm yerləşdiyi coğrafi mövqeyə görə bir sıra dövlətlərin təsir dairəsi, eləcə də geosiyasi nüfuz bölgüsü olduğu ərazidə yerləşdiyi üçün burada bir sıra iştirakçılar prosesə cəlb olundu. Eyni zamanda Suriyada hərbi mövcudluğunu qoruyub saxlamaq, eyni zamanda Aralıq dənizinə çıxışı əldə etmək və Böyük Orta Doğu regionunda öz imkanlarını daha da genişləndirməyə çalışan bir sıra dünya gücləri Suriyada vəziyyəti daha da gərginləşdirdikcə və bura terrorçu qüvvələr, muzlular, yaraqlılar cəlb olunduqca vəziyyət nəzarətdən çıxırdı. Getdikcə vəziyyətin daha da gərginləşdiyi Suriyadan insanlar canlarını götürüb qaçır. Dövlətin iqtisadiyyatına və infrastrukturuna milyardlarla dollar ziyan dəyir. Nəticədə ölkə parçalanır. Vəziyyət o həddə çatır ki, hətta beynəlxalq təşkilatlar, böyük dövlətlər belə bir konsensus tapa bilmirlər. 2014-cü il iyunun 30-unda IŞİD-in öz xilafətini elan etməsi gərginliyi pik həddə çatdırır. Öz sərhəddində yaranan gərginliyi dəf etmək üçün Türkiyə 2016-cı ildə Firat qalxanı, 2018-ci ildə Zeytun budağı, 2019-cu ildə Sülh bulağı, 2020-ci ildə isə Bahar qalxanı antiterror əməliyyatları keçirir. Eyni zamanda burada öz mövcudluğunu qorumaq və hərbi bazasını formalaşdırmaq, inkişaf etdirmək üçün Rusiyanın maraqları, İranın, Avropa Birliyinin, Amerika Birleşmiş Ştatlarının, Körfəz ölkələrinin, Ərəb dünyasının müxtəlif dövlətlərinin bu proseslərə cəlb olunması beynəlxalq bir münaqişə ocağına çevirdi Suriyanı. Ümumilikdə biz 10 illik bir retrospektiv baxış sərgiləyəndə bu məsələyə biz deyə bilərik ki, dünya sivilizasiyasının, İslam sivilizasiyasının böyük arxitektur abidələri, dağılmışdır. Mosul, Hələb, Palmira'da yerləşən böyük əhəmiyyət kəsb edən abidələr yerlə yeksan olunmuşdur. Bu bütün insanlıq və bəşəriyyət əleyhinə olan cinayətlərdir. Eyni zamanda mülki insanlara qarşı da Suriyada baş vermiş kampaniya çərçivəsində milyonlarla dinç, silahsız, günahsız insanlar qətlə yetirilmişdir. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının qiymətləndirmələrinə görə Suriyadan 7 milyona yaxın qaçqın dünyanın 45 ölkəsində məskunlaşıblar. Araşdırmalara görə müharibə nəticəsində 22-23 milyon əhalisi olan Suriyadan 3,6 milyon nəfər Türkiyədəki qaçqın düşərgəsində məskunlaşır. 13 milyon mülki Suriyalı isə humanitar yardıma möhtac vəziyyətdədir. Ümumilikdə 10 illik prosesin yekununda Soçi görüşü, Astana prosesi çərçivəsində həyata keçirilən görüşlər, danışıqlar nəticəsində Suriyada gərginliyi nisbətən azaltmaq mümkün olub. Amma bölgədə atəşkəs razılaşması 2020-ci il martın 5-də Rusiya ilə Türkiyənin iştirakı ilə İdlib'də imzalanıb.